Salam hörmətli müəllimlər və müəllim olmaq üçün bu mübarizəyə qoşulanlar, hər birinizi xoş gördük. Mən Əvaz müəllim. Bu gün 8 oktyabr 2023-cü il tarixində Müəllim Hazırlıq Mərkəzinin təşkil etdiyi ə, Azərbaycan dili və ədəbiyyat müəllimləri üçün nəzərdə tutulan sınaq suallarının izahına baxacağıq. Başlayaq birinci sualımızdan verilmiş sözlərdən birinin tərkib hissələrini həm açmaqla, həm də açmadan leksik mənasını müəyyən etmək olar. Bu zaman vəniyə siz e, həm sadə, həm düzəltmə sözcüküm düşüləndən sözlərə baxasız. Kitab sözünün hissələrinin mənasını açmaq olmaz. Tutmaq sözünü olmaz. Dəftər onu kimi. Əlbə yaxa bu mürəkkəbdir. Yaxalamaq nədir olacaq yoldaşlar? Doğru cavab olacaq C si, variantı. Bax, yaxalamaq deyirəm get qabları yaxa. Yaxamaqdan yaxalamaq. Düzəltmə oldumu? Bir də oğru yaxalandı. Oğrunu yaxalamaq, belə deyək də. Burda sən oğrunu tutanda, yaxasından tutub yaxalamırsan ki, yaxalamaq burada sadədir, maq isə qrammatik. Deməli, yaxalamaq sözü həm sadə, həm də düzəltmə düşünmək olar. Verilmiş sözlərdən hər iki vəziyyətdə düzəltmə olanını iki cür tərkibinə görə təhlil etmə. Yəni bir sözü iki cür tərkibinə görə təhlil edəcək və düzəltmə deyirsə b gedəcək, birinci gedəcək, ikinci gedəcək. Sulanmaq. Gəlin baxaq, sulanmaq necə olacaq? Həyət sulandı, su gəldi, suladın, su diləndən sonra həyət sulanmaq. Belə oldumu? Bir də sulanmaq sözünü digər mənasında bu zaman məçul növdə oldu. Və sulanmaq sözü heç vaq qayıdış növdə olmayacaq. Gözüm sulandı, olanda isə lan bu vəziyyətdə. Gördünüz, iki fərqli cür təhlil olunurmu? 3. Ayaqlanmaq. Ayaqlanmaq. Baxaq görək ayaqlanmaq necə olacaq. Birinci baxaq burada. Torpaq ayaq qoydum, ayaqladım və ayaqlandı. 2 leksik. Bir də uşaq ayaqlandı, yermək, hərəkətə gəlmək. Deməli, ayaqdan ayaqlanmaq qrammatikdir. Deməli 3 4 bilək həm sadə, istənilən vəziyyətdə sadədir. Salamlaşma sözün kökü salamdır. Salamlayırsan, sonra salamlaşırsan. Burada da fərq yoxdur. Deməli bizə lazım olacaq 3 4. Nümunələrin birində frazeoloji birləşmənin işləndiyini əminliklə demək olmaz. Baxaq. İşi gücü ancaq küçələrdə it döyməkdir. Yəni adam o qədər mi bekar qalar ki, küçələrdə gedə it döyə. Yəni burada it döymək e, frazeoloji birləşmədir. Həqiqimən də sən gəlib küçələrdə it döyərsən. Məncə bu ağlı başında insan gəlib küçələrdə it döyməz. Burada onsuz da frazeoloji birləşmə. Gözü açsandan bəri hamını tanıyır. Baxın, burada gözü açsandan bəri hamını tanıyır. Sualım ki, insanlar var idi ki, e, istər bizdə müharibə dövründə olsun, gözünə nəsə bir qalpa mö düşmüşdü, gözü görmürdü və gözü açsandan sonra hamını tanıdı artıq. İnsanlar məsələn bu səsi ilə tanıyır da amma göz açsandan sonra bu həqiq məna da. Bir də göz açsandan bəri məsələn o qədər safdır, saf olur ki, insanlar bəzən heç kəsi tanımır. Pisliyi, yaxşılığı. Və burada da artıq frazeoloji birləşmə kimi düşünmək olar. Yəni göz açılb artıq yaxşı və pis görmək olur. Ona görə olacaq B variantı. İş yerində hamının ayağından dişəmək onun peşəsi idi. Yəni adam iş yerində ayağından çəkmək burada bir məna olaraq infrazioloji birləşmədir. Sən hansı tərəfdən baxsan iş yerində tutub kimsə ayağından çəkəs deyilsən ki, belə. Burada məcazi məna. Adam ədədlərini başa vurmaz. Burada başa vurmaq adam ədədlərini, yəni qaxmaq mənasında. Məsələn, Əli Vəliyə bir dəfə marshrutda gedəndə pulunu verib Hər dəfə onun başını qaldırır ki, mən sənin pulunu görsən. Yəni adam elədiyin başa qalmaz. Lüğətdən söz götürmək olar. Lüğətdən sözü götürsəm bu həqiqət olur. Lüğətdən söz götürmək məcazi olmayacaqardı. Və bizə lazımdır B variantı. Ammonim frazeoloji birləşmələri müəyyən edin. Deməli, baxın, abır qoymaq ifadəsi yoldaşlar, birinci növbədə baxırıq elə. Biz abır qoymağa. Abır qoymaq ammonim frazeoloji birləşmədir nəcr olacaqdı mənası bir abır qoymaq bərk danlamaqdır danlamaq və ammoni frazeoloji birləşmələrlə bağlı bunu da deyim ki YouTube hesabıma sırf e, dilimizdə olan bütün ammoni frazeoloji birləşmələrin izhahn yerləşdirmişəm bir aş danlamaq məzəmmət etmək bir də körləmaq nə isə körladım məhv eləmək də gördünüzmü bu deməli nə hesab olunur Ammonifrazeloji birləşmə iki mənası var. Sonra adam salmaq. Adam salmaq nədir olarız yoldaşlar? 1. <coughs> vasitəçi göndərmək, tutaq ki, elçi göndərdiləri. Kiməsə araya bir adam sallarlar, vasitəçi göndərdilər. Vasitəçi. Bir də kimisə axtarmaq üçün bir başqasını yollamaq. Deməli 1, 2. Sonra haqq hesab çəkmək. Haq hesab seçməy məcbur olacaqdı yoldaşlar. Bunu deyək. Hak hesab seçmək bir mənası, hesabat tələb etmək, sorğu suala tutmaq, hə. Problemin müzakirəsini həll etmək, mübahisəyə son qoymaq bu mənasında. Haqsa, bir də qisas almaq. 1. Deməli, qisas almaq. Qisas almaq birsə, hesabat tələb etmək hesabat tələb etmir. Ayırı-ayrı leksik məna ifadə edir, bəli. Deməli 1 2 3 elə olacaq. Nə vermək, kökəlmək, 4 dolanmaq, çox gezmək. Qutardı getdi 1 2 3. Cümlənin birində yalnız bir sözün yazılış və deyilişi fərqlənir. Gəlin baxaq. Ən yaxşını tapmaqğı istəyərkən, artıq istəyərkən, burada 2 dənəsi var. Heç sona qədər oxumuram. Əsil doz burada t düşəcək. Misilsiz xəzinəddi. Burada r da düşəcək bədə getdi. Qorxaq 1. Hər gün ölürsə igid. Götür-qoy etmək, xıyr etmək, yox etmək lazımdır. Burada da 3 dənə. Fəlakət, dost bir dənə sayını sıfıra endirər. Burada cəmizcə də bizə dənə söz var. Deməli, doğru cavabımız də olacaq e variantı. Düzgün yazmış. Almatur yox, armatur yazılır. Lotereya yazılır. Bu da getdi. Pnevmania, akredit bak, pnevmania. Akreditasiya var. Ondan sonra görsən bax armatur yazılır birinci növbədə. <laughs> Pnevmonia yazılır mı? Pnevmonia düzdür. Akreditasiya. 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 Ne tür yazılacak? E, ee, bax, akreditasiya sözünde 2 dənə burda k olur akkreditasiya. Bu da səhvdir. Deməli bizə lazımdır pnevmoniya sözü. Hansı qanuna tabedir? Yox, burada o var, a var. Bu səhvdir. Tələffüzdə bir fərqlə məqam var. Pnevmoniya, bəli. 2 düzdür. Vurğu 3-cü əcəyə düşür. Bəli, pnevmoniya inin üzərinə düşür. Bu istisna sözlərdəndir. 2 qapalı sait işlənib. Burada cəm bir dənədir. Qalın saitlər incə saitlərdən çoxdur. Burada eynidir çıxanın 2-ci də var. Bizə lazımdır 2 3. Doğru cavabımız olacaq B variantı. Cədvəldə əsasən uyğunluğu müəyyən edir. Yalnız sadə söz kimi düşünmək olar. Qucaq sözü yalnız sadə söz kimi düşünə bilməyəcəyik. Nəcür olacaqdı? Yəni məsələn belə deyək də qucaq sözü bir qucmaqdan qucaq olur. Belə olurmu? Bir də ə e, gəlin qucaq anlamaq bütün vəziyyətlərdə sadədir. Yalnız sadə söz kimi anlamanı düzəltmək bitsin, bir dəfə düzəltmək kimi bitsində işlər gedir, bir də gəlin torpağı bitsin. Getdi demə. Həm sadə, həm düzəltmək. Bitirdi, bitirmək, bir dəfə d-dan əvvəl maq artır bitirmək. Aha. Gətirdi. Burda gətirmək sadədir. D bu yalnız sadə söz. Ötürmək görsən ö ötmək bir ötür idi, bir də ötürdü. Vurğunu qoy üzərində və o şəkildə bax. Yəni ən rahatında D-dan əvvəli bir dənə mal qartır. Saat çıxsın 2 3 6, doğru cavab olacaq C variantı. Frazeoloji omonimləri müəyyən <coughs> müəyyən edin. Bax, frazeoloji omonimlərdə yoldaşlar. Geri atmaq. Bu ifadə e, miqə düşən sual da var idi. Geri atmaq. Geri atmaq ifadəsi nə deməkdir? Bu mənim izahımda da var və demişəm. Geriə atmaq, inkişafa mane olmaq, irəliləməsinin qarşısını almaq, maşallah günümüzdə çoxdur. Ölürük kimisə ayağından çəkmək. Məsələn mən burada bütün sualların izahını düz verim. Bir dənə sualda müəyyən qüsur qoysam, heçcəsi o yaxşıya yox, 24 suala yox bir dənəsinə. Və neylər? Ölürük də onu baltalamaqdan ötər. İnkişafa mane olmaq, irəliləməsinin qarşısını. Və ikinci mənası ehtiyat üçün pul toplan deyər geriyə atdı. Məsələn, pul yığdı. Deməli, biri birdir. Boğazı qurmaq. Bax, boğazı qurmaq ifadəsi yoldaşlar necə olacaqdı? Boğazı qurmaq ifadəsinin leksik mənalarından biri belədir ki, qorxmaq, cavab verə bilməmək. Çətin sual qarşısında deyirəm, boğazını qurub cavab verdə qorxur. Bir də susmaq, bir susmaq, bir də qorxmaq. Oldumu? Yola düşmək həm haqqım, həm məcazı olur. Bunun güynəmə, həm həqiqə öz yolu ilə getmək, bu isə getdiyi bizə lazımdır. 1 2. Olur B variantı. Cümlənin birində 2 amonim söz işlənmişdir. Göz yaşı ilə yaş sözü var, ilə var. Yuyulan üzdən üz var. Daha təmiz bir üz. Burada çoxdur. Getdi. Can, can vermək, baş can vermək Bir dənə amonim sözdür. Necə olur? Can vermək, ölmək, dirilmək. Əskərin günahkarı ehtiyatsızlıqdan atılan, atılmaq. Burada at deyil, top mermisi idi. Bir də top. Elə bizə də lazımdır B variantı. Heç bir miras düzgünlük qədər zəngin deyil. Burada bir söz var. Başqa varmı? Ə, mən qadınlardan zahiri gözəlliyi deyil, rohi gözəlliyi axtarıram. Bəzi insanlar 20 yaşında ölür, amma 80 yaşında dəfn olunar, rohu şad olsun. Bəli. Fikirlərdən biri səhvdir. Ammonim təşkil edən sözlər hər zaman eynilə qısasına aid olur. Səhv. Bəli. Həm eynə, həm müxtar nüksəsinə aid ola bilər. Qoşa a ilə yazılan sözlər hər zaman a-nın biri düşür. Səhv. Məsələn, mino atan. Mino atan. Televizyonla təy ilə olduğu kimi, deməli bu fikirdə səhvdir. Bütün qapalı saitlə başlayan söz yoxdur. Bütün qapalı saitlə başlayan söz yoxdur. I ilə başlayan söz varmı? Diləntisi sözündə üç leksik şəkilçi şey işlənmişdir. Sözün kökü dildir. Dildən diləyirsən, dilyanddan sonra başlasan dilənməyə, dilanandan sonra olsan qəşəb bir diləncisi. Və bizə də lazım, dilə, D variantı. Burada səhv yox, doğru yazılmalı idi. O bizə baxır cümləsində əvəzlik də amonium təşkilindən söz işlənəndə əmniş işlə deyə bilərik. Əvəzli işlə, bax o bizə baxır, bəli, doğrudur. Niyə? Çünki burada vergül qoyulub, o bizə baxır. Görsən burada vergül qoyulub. Əgər o-dan sonra vergül olmasaydı, burdakı biz sözü əvəzlik olarardı. Amma burdakı biz ayaq qap dikən bizdir və bu da düzgün fikirdir. Hə, verilmiş təhlilləri nəzərə alaraq doğru cavabı müəyyən edin ancaq sözü, ancaq demirsən ki, burada vurğu problemi var, getdi. Bu birinci məsələ. Parelev, Parelev sadə daş meta. Hə, e, baxaq. Deməli, Parelev e, Deməli, bareliyev sözündə bareliyev deyilmir. Təbii ki, pareliyev vurğu bura düşür. B də getdi. Deklarasiya, deklarasiya yox, deklarasiya bu da getdi. Dəvətnamə sözündə dəvətnamə səssiz sonbası olmalı idi. Getdi. Epstolyar, epstolyar sadə iqtisadi xadimlərin və ya ayrı-ayrı -ayr şəxslərin mətbuata dərrc ediləcək ədəbiyyata düşmüş, ictimaiyata açıqlanmış məktublar. Epstolyar necə sifət? vardı, getdi bizdən. Həm qrammatik mənası, həm də eksik, həm quruluşu düzgün alfiə piəsə vəsairə verilir. Vurğusu Mhm. Deməli, deyir ki, vurğusu ikinci əcəyə e düşür. Fiks, saç, fix, sah, fix, sah. Deməli, vurğusu ikinci əcəyə e düşür. Söhbət nədən gedəcək? Birə a yaza bilərik. Vurğusu üçüncü əcəyə e düşür. Favorit, deməli, favorit vuruğu üçüncü əcəyə düşür, bunu da bura yaza bilərik. B-ni bura yaza bilərik. Vurğusu birinci əcəyə düşür, sözün kökündə dəyiş və yazılış fərqlənmir, şəkilçidə fərqlənir. Bax, burada ərk ilə, ərk ilə görsən kökdə dəyişmədən ərk ilə vurğuda birə düşür. Bə, bunu da üçüncü əcəyə yaza bilərik. Etimat etimat Aha, bunu da 2-yə yaza bilərik. Burğu bura düşür. Ee sitrus 1-ə, rotasiya ee dəyiliş və, və yazılış baxımından da baxabsan. Pasta getdi. Burğu ikinci z-yə düşür. Dəyiliş və yazılış fərqlənmir. Pasta 1-ə düşür. Deməli bizə lazımdır 1A, 2B də 3də C. Doğru cavab olsa E variantı. Cədvələ səsən doğrudur. Frazeoloji birləşmədir. Gözün dust söyrək tutmaq sinonimi nədir? Vəfasızlıq etmək, etmək sözü var, getdi bu. Dö dönüş çıxmaq, həqiqi məna qarşılığı namkurluq. Deməli, 2 ilə 3 düzdür. Ələ salmaq, burunun altından gülmək. Ələ salsan burunun altından başda nə edə bilərsən? Lağa qoymaq, lağa qoymaq frazeologizm birləşmədir. Sonra enə vermək, enə ilə uzunun bir olmaq. Aha kökəlmək mənasısı kökəlməkdir. Yenə vermək kökəlmək. Eni ilə uzunu bir olması sinonimidir. 2 3 4 6 7. Doğru cavab olacaq D variantı. Üzərində rəqəm yazmış. Hansı sözlərdə fərqləndirmişiz yəcərlər bir-birə eyni səs tərkibinə malikdir. Gözəl keyfiyyətlərə malik olmaq azdır. Keyfiyyət azdır. Onlardan istifadə etməyi bacarmaq lazımdır. Gə bax burada, d-ə baxaq. D ilə 2-nə 6-nı axtar, 6 artıq var. Dedi. Görsən azdır, dedi. Hər ikisi tələffüzdə d kimi tərs onu. Deməli 2-nə 6 1 olmalıdır. Sonra e, tərbiyə 4 və 4-nə 5-ə bax, 5. Səviyyə. Səviyyə tələffüzdə. Eynidirmi? Qutardı getdi 2 4 5. Yəni sən səs tərkibi baxımından bax qutardı. Samiti fərqli tərəflə olan, vurğusuna görə mənası dəyişən sözləri müəyyən edin. Antibiotik samiti fərqli tərəflə olunur, burada sait fərqli. Çaparaq sözü vurğu sonunda zərf. Çaparaq feili bağlama. Burada da samiti fərqli tərəflə olan vurğusuna görə mənası dəyişən, deməli biri 2-dir. Sonra dimdik dimdik deyirsən, bir də dimdik həm sifət həm isim kimi. Deyilşik, azlıq fərqlənir. Mütləq sifət və zərf, mütlək k. Fanatik getdi, gəlmədən qovurmaq, bunlar isə dəyişmir. Bizə lazımdır 2 3 4. D variantı olacaq. Ha, hə, multimedia, moderator 3-də. Lisenziyalı, Galleria 2 və bizə nə lazımdır? 1-ə düşən kubok kvadrat intensiv getdi illuziya getdi ilbəil xartut bizə nə lazımdır birə düşənlər Hans sözlər başlanız formasında daha çox dəyişməyə məruz qalır? Baxın, hər dəyən dəyişməyə sözün kökü dəyişməkdir. Dəyişəndən sonra dəyişgənlik 2. Qoyunçuluq. Sözün kökü qoyun, qoyunçu sözü dilimizdə var, qoyunçuluq. Çobançı yoxda qarşdan bərki bərkid bərki dilmiş 3 dildən dilə dilək diləşcəmiz 3 quçursan qucaq la qucaqla qucaqlaşdıq qıcaqla, 3 bitişdiriləcək bitəndən sonra bitişdir il əcək gəzəndən sonra gəzdirild Deməli, üçlən olanlar hansılar idi? 3 4 5 6 belə bir variant olacaq. Ha, burada daşçılıq da var, sözün kökü daşdır. Daşçı var, lıqdır. Daşçı da var. Deməli, doğru cavab olacaq A variantı. Ahış qanına tabe olan hansı əzər şəkili qoşulması ilə ahış qanını pozula bilər? Sənətkar, pozduq. Yaxşı elədik. Dəftər xana. Yaxşı elədik. Müəllim lazım deyil kitabda unsanışqanlı pozdu. Azar keş pozdum, yaxşı elədim. Bu da öz yerində 1 2 5 kitab bitdi. Aid olduğu sözü müəyyən edim. Dəliş yazış arasında bir fərqli məqam var. Morfolojiya buradan getdi. Milyonlarla bu da getdi. Menecer vurğu birdədir. Bitmə, heç burada menecer sözündə də dəliş yoxdur. Kompleks hə Deməndi, e, səssiz onmaşı müşahidə olunmur. Vurğu birinci əziyə düşür, bitməyən söznü axda qutardı. Cümlənin birində 4 müxtelif növ qısasına aid olan ammonium söz işlənib. Küçələr süs səpmişəm. Yar gələndə toz olmasın. Qabaqlar bu yerlərdə çoxlu qoyun sürüləri gələrdi. Bax, qabaq zərf, qoşma, sifət, isim. Oldu. Qutardı, getdi. Hə klasterəsinə uyğunluğu müəyyən edin. Kökü və başlanğıc forması fərqlənə də bilər, fərqlənməyə də. Deməli, bax yoldaşlar, bu miqdə düşən bir tipdir. Alın və düyün sözlərini bura yazırsan. Kökündə sait itirsə, kökündə sait itirsə, mütləq mənsubiyyət şəkilçisidir. Deməli, biz bura nə yazacağıq? Alını yazmalıyıq. 1. Bura yazdım mı? Və ortalığa yazın. Və bura da məlumdur ki, 2-ni yazacaq. Sonra heç bir şəxsiz qəbul etmədən məsul növlə fel kimi işlənə bilər. Bunu heç birinə yaza bilmərsən. Bunu burdan çıxaq. Hər kİ mənada isim olaraq omonim xüsiyyəti var. Bunu hər kİ mənada. İkinciyə düyün sözünə yazacağam. Niyə yazasam düyün sözünə? 4-ü 4, -4 yazsam. Düyün. İpi bağlayırsan, nə düyürsən, düyün, bir də toy. Toy, bir də bağlamaq. Olurmu? Deməli, amonim xüsusiyyəti daşımaya da bilər. Amonim xüsusiyyəti daşımaya bilər deyirsə, bura hər ikisinə aidddir. Əmr şəklində düşün: alın, duyun, olar. Sadə söz kimi ancaq isim olur. Sadə söz kimi ancaq isim olur. Belə bir variant isə, təbii ki, alın sözü insan alnı mənasında yalnız bura yazıla bilərdi, bura və bir, də heç bir variant yaza bilməz. Deməli 1-ə 1, 2-yə 2, 3-ə 5-ə 4-ə də 4. Mətnini ifadə edə bilməyən e, keçmiş zamanlarda bir kör kişi olubmuş. Soyuq qış günlərinin birində kişi qış uxsuna getmiş və donmuş bir ilanı tapır. Bunu heyvanları sürmək üçün ələt sumaq olacağını düşünür. Özü ilə evə gətirir. Kişini görən dostları ona həqiqəti desələr də əlindəki ilanı olduğunu bildirsələr də çor adam buna inanmır yoldaşların ona paxıllıq etdiyini düşünür. Aylar keçir, yaz gəlir, ilan qışından oyanır, çor kişinin sancı böldürür. Nəticədə belə bir xalq deyimi formalaşır. Çor tutduğunu buraxmaz və bizə deyir ki ifadə edə bilməyən məsləhti donğan olar. Buna dedilər ki ay ay taxta baş onu tulla əlindən. Ağıl ağıldan üstündə demişdilər. Daldan atılan doş topu gedər. Bu nə əlaqə? Əcəl gəldi bəhanəsi bəhəni. Bunun ölümü gəlmişdi. İlan da bir bəhanə idi. Xalının tozu dükənə dənnin sözü tükənməz. Əlaqəsi yoxdur. Deməli bizə lazımdır 3 5. Aha. Adam qarışdı. Bir nəfər əlində böyük bir bıçaqla məscidə girir və soruşur. Aranızda müsəlman olan varmı? Qorxudan kimsə bir şeyə deyə bilmir. Bir azdan yaşlı bir adam ayağa qalxır. Mən müsəlmanam deyir. Bıçaqla adam yaşlı adam məsciddən çıxarırlar. Adam çöldəki inək sürüsünü göstərib deyir: "Əmi, bunları qurban edəcəm. Mən bacarmıram, kömək edə bilərsən?" Yaşlı adam bir evan kəstikdən sonra deyir: "Mən yoruldum, başqa bir nətap." Adam bu dəfə qanlı bıçaqla yenə məscidə girir və soruşur: "Aranızda başqa müsəlman varmı?" Az əvvəlki adam doğradığını düşünən camaat çox qorxu və hər kəs eyni anda İmama baxır. İmam: "Nə baxırsınız mənə? 2 rükkət namaz qıldıq" deyə dərhal müsəlman olduq. Və deməli, mətni ifadə edir, nə can hər şeydən şirindir. Qutardı getdi. Bunlar qorxudan görsəm biz beləy, qorxduğumuza görə müsəlmanlığımızı da tandırdıq. Mətnin hansı suala so cavab yoxdur. Dünyanın ən məşhur sərkərdələrindən biri İskəndər olmuşdur. O Makedoniya hökmdarı Filip oğludur. İskəndər qədim dünyanın ən böyük alimlərindən dərs almışdı. Onlardan biri də Şərqdə Aristotəl adıyla məşhur olan filosof Aristotel. İskəndər kimin oğlu idi? Atasının Filipin. İskəndər kimdən dərs almışdı? Filosof Aristoteldən. İskəndərin müəllimi kim olmuşdu? İskəndər kimdir? İskəndər dərs aldığı alimlər kimlər idi? Alimləri artıq sən bilmirsən. Qarşıda nömrə qoymuş hansı cümlə də ayrı-ayrı abzaslara aiddir? Mhm. Deməli, Harvard Universiteti Abşin ən qədim və nüfuzlu ali məktəblər assosiasiyası olan Sarmaşıq Liqasına daxildir. Ali məktəbin devizi həqiqət simvolu tun qırmızı rəngdədir. Deməli, bax, fikir bitdi. Harvard Universitetinin əsası 1966-cı sentyabrın 8-də qoyuldu. Bu ilin mərkəzi kimyacılar 1638-ci özünün kitabxanasını və mülkünün yarısını təhsil məqsəvəziyyət etmiş gənc nazir Harvard College adlandırmış dəv fikr bitir yeni bir abzas universitet 45 nafa mükafatçısı var. Deməli 2 ilə 4 nədir? ayrı-ayrı abzaslardan ibarətdir. Belə yoldaşlar. Sağ olun, salamat qalın.